Bir qövmü ziyarət edib onların yanında iftar etməyən kimsə baba. Bizə Affan danışdı, bizə Həmməd danışdı, bizə Sabit danışdı Ənəs ibn Məlikdən. Rasulullah sallallahu aleyhi və səlləm Ummu Haramın yanına qonaq gəldi. Biz də ona xurma və yağ gətirdik. O dedi, bunu öz qabına, bunu da öz tulumuna qaytarın. Çünki həqiqətən də mən orucluyam. O dedi, sonra o qalxıb bizə 2 rükət tətavvu, fərz olmayan namaz qıldırdı. Ummu Haram ilə Ummu Süleymi arxamızda səhvə qoydu və məni sağ tərəfinə qoydu. Sabit elə hesab etdiyinə görə o, Ənəs ibn Məlik radiyallahu anhu davam edərək dedi. O bizə bir kilimin üstündə tətavvu namazı qıldırdı. Ummu Süleym dedi, həqiqətən də mənim kiçik bir xahişim var. Sənin kiçik xidmətçin Ənəs, Allaha onun üçün dua et. O gün o, Rasulullah sallallahu aleyhi və səlləm dünya və axirətin elə bir xeyri qalmadı ki, onu mənim üçün dua edib istəmiş olmasın. Sonra dedi, Allahümmə, onun malını və övladını çoxalt, onda ona bərəkət ver. Ənəs dedi, qızım mənə xəbər verdi ki, artıq mən öz sülbümdən 90-dan çox övladımı dəfn etmişəm və ənsardan məndən çox malı olan bir kişi yox idi. Sonra Ənəs dedi, ey Sabit, bütün o mal mülkdən nə bir sarıya, nə də bir bəyaza, qızıl gümüşə sahib deyiləm, üzüyümdən başqa. Əhməd 13629. Digər bir rəvayətdə bizə Muhammed İbnül Musannə danışdı, dedi, mənə Xalid o İbnül Harisdir danışdı, bizə Hümeyd danışdı Ənəs radiyallahu anhudan. Nəbi sallallahu aleyhi və səlləm Ummu Süleymin evinə daxil oldu. O da ona xurma və yağ gətirdi. O dedi, yağınızı tulumunuza qaytarın, xurmanızı da qabına qaytarın. Çünki həqiqətən də mən orucluyam. Sonra o qalxıb evin bir kənarında fərz olmayan namaz qıldı və Ummu Süleym və onun ev əhli üçün dua etdi. Ummu Süleym dedi, ya Rasulullah, həqiqətən də mənim bir kiçik xahişim var. O dedi, o nədir? O dedi, xidmətçin Ənəs. O, dünya və axirətin elə bir xeyri qalmadı ki, onu mənim üçün dua edib istəmiş olmasın. Və sonda dedi, Allahümmə, onu mal və övladla ruziləndir və ona bərəkət ver. Ona görə də həqiqətən heç şübhə yoxdur ki, ənsarın malı ən çox olanı mənəm. Qızım Əminə mənə danışdı ki, Həccacın Bəsrəyə gəlişindən əvvəl öz sülbümdən 120-dən çox övladımı dəfn etmişəm. Bizə İbn Əbi Məryəm danışdı, bizə Yahya xəbər verdi, dedi. Mənə Hümeyd danışdı, Ənəs radiyallahu anhunu eşitmişdir Nəbi sallallahu aleyhi və səlləmdən. Buxari 1981-1982. Digər bir rəvayətdə bizə Musa İbn İsmail danışdı, bizə Həmməd danışdı, bizə Sabit xəbər verdi Ənəsdən. Rasulullah sallallahu aleyhi və səlləm Ummu Haramın yanına daxil oldu. Onlar da ona yağ və xurma gətirdilər. O dedi, bunu öz qabına qaytarın, bunu da öz tulumuna qaytarın. Həqiqətən də mən orucluyam. Sonra o qalxıb bizə 2 rükət tətavvü namazı qıldırdı. Ummu Süleym və Ummu Haram da bizim arxamızda səhvə durdular. Sabit dedi, onun yalnız belə dediyini bilirəm. O məni kilimin üstündə sağ tərəfinə qoydu. Əbu Davud 608. Hədisi təali isə Əhməd, Abd ibn Hümeyd, Muslim, Buxari, Əbu Davud, Nəsai, Əbu Yələ və Əbu Əvanə və İbn Hibban rəvayət etmişdir. Fərz olmayan oruç tutan qardaşına orucunu pozdurmağa and içən kimsə babı. Bizə Hümeyd ibn Bəşər danışdı, bizə Cəfər ibn Avın danışdı, bizə Əbul Umeys danışdı, Avın ibn Əbi Cüheyyevdən atasından dedi. Nəbi sallallahu aleyhi və səlləm Salman ilə Əbu Dərdanı bir-birinə qardaş etmişdi. Bir dəfə Salman Əbu Dərdanı ziyarət etdi. Onun evinə qonaq gəldi və Əbu Dərdanın zövcəsi Ummu Dərdanı nimdaş geyimdə və ya əri üçün bəzənməmiş, baxımsız halda gördü və dedi, sənə nə olub? Niyə bu görkəmdəsən? Ummu Dərdə dedi,
Kardeşin Ebu Derda onun dünyaya bir ehtiyacı yoktur. Bu esnada Ebu Derda geldi ve onun qabağına yemək koydu. O Salman ona dedi, sen de ye. Ebu Derda dedi, həqiqətən də mən orucam. Salman ona dedi, sen yemesen mən də yeyən deyiləm. O da onunla birlikte yedi ve Salman onun yanında gecələdi. Gecənin bir vaxtı olduqda Ebu Derda qalxıb namaz qılmağa getdi. Salman ona dedi, yat. O da yatdı. Sonra yenə qalxıb namaz qılmağa getdi. O ona dedi, yat. Gecənin sonu olduqda Salman dedi, indi qalx namaz qıl. Və ikisi də namaz qıldılar. Sonra Salman dedi, ey Ebu Derda, şübhəsiz ki, Rəbbinin sənin üzərində haqqı vardır. Nəfsinin sənin üzərində haqqı vardır. Əhlinin sənin üzərində haqqı vardır. Elə isə hər bir haqq sahibinə haqqını ver. Sonra Ebu Derda Nəbi sallallahu aleyhi və səlləmin yanına gəlib, evdə baş verənləri Salmanın dediklərini ona zikr etdi, xəbər verdi. Nəbi sallallahu aleyhi və səlləm dedi, Salman doğru söyləmişdir. Buxari 1868. Digər bir rəvayətdə bizə Zuheyr danışdı, bizə Cəfər ibn Avın danışdı, bizə Əbu Umeys danışdı, Avın ibn Əbu Cüheyfədən atasından. Resulullah sallallahu aleyhi və səlləm Salmanla Əbu Derdanı bir-biri ilə qardaş etmişdi. Bir dəfə Salman Əbu Derdanı ziyarət etdi və Ummu Derdanın əynində nimdaş paltar olduğunu görüb dedi, sənə nə olub? Niyə bu görkəmdəsən? Ummu Derda dedi, şübhəsiz ki, qardaşın Əbu Derdanın dünyaya bir ehtiyacı yoxdur. Sonra Əbu Derda gəldikdə Salman onu qarşıladı və Əbu Derda onun qabağına yemək koydu. Salman ona dedi, sən də ye. Əbu Derda dedi, həqiqətən də mən orucam. Sonra Salman ona dedi, sənə and içmişəm ki, yemək yeyəsən, sən yeməyincə mən də yeyən deyiləm. O da onunla birlikdə yedi və Salman onun yanında gecələdi. Gecənin bir vaxtı olduqda Əbu Derda qalxıb namaz qılmaq istədi. Salman onu otuzdurdu, sonra dedi, ey Əbu Derda, şübhəsiz ki, Rəbbinin sənin üzərində haqqı vardır, əhlinin sənin üzərində haqqı vardır, cəsədinin sənin üzərində haqqı vardır. Elə isə hər bir haqq sahibinə haqqını ver, oruç da tut, iftar da et, namaz da qıl, həm də yat, əhlinin də yanına get. Səhər açılana yaxın dedi, indi qalx, qalxıb namaz qıldılar. Sonra da sübh namazını qılmaq üçün evdən çıxdılar. Nəbi sallallahu aleyhi və səlləm namazı qıldırdıqdan sonra Əbu Derda onun yanına gəlib Salmanın dediklərini xəbər verdi. Resulullah sallallahu aleyhi və səlləm də Salmanın dediyi kimi dedi. Əbu Yələ 898. Hədisi Buxari, Tirmizi, Əbu Yələ, İbn Xuzeymə və İbn Hibban rəvayət etmişdir.